Aynur, sənin də Oğlu uşağını səfərə əlindən gedər. alıblar, eləmi? Bəli, Xoşqədəm xanım. Kim alıb əlindən? Yoldaşım. Yoldaşın alıb. Niyə alıbdı qızım? Mən döyürdü. Döyürdü, Hə, söyürdü. söyürdü hər gün. Bəli. Sən də məcbur oldun gecə onu qoydun və uşağı da aldın, qaçdın. Düzdürmü? Düzdür. Salam aleyküm. Salam aleyküm. Ay ata, qaynatasınız Ay da can. siz. Eşidirəm. Bu Aynur'un uşağını bir ananı baladan necə ayırmısınız? Bu necə insafdır? Birincisi ona sual verin ki, uşağı kim alıb əlindən? Deyir uşağı məni döyürdülər, gecə qoydum, çıxdım, getdim. Gecə gedib, Və nə vaxt gedib? saat 3'e işləmiş gün orta. İstər 3'ə işləmiş getsin ata, istər saat 5'ə işləmiş getsin də. Yəni bu canını götürüb gedib. Aha, bunu bildik. Ona deyirsiniz ki, benim kapımdan neyle gedib, 2 gündən sonra hardan tapılıb? Hə. Kimin yanından tapılıb? Vay.